Günay, uşaqlar indi hardadılar? Sizin yanınızda, siz harada qalırsınız? Neftçilərdə. Neftçilərdə, evdə kirayə qalırsınız yəqin ki? Bəli. Uşaqlar məktəbə gedirmi? Xeyr. Məktəbə getmir? Xeyr. Niyə? Mən gedib danışmışam məktəblə, o deyib ki, sizə geçmiş sizə 2 ay, yəni 2 ay uşaq təhsildən qalıb. Qızım, bəs yaxşı. Nə səbəbə gecikirlər, niyə gecikməlidir uşaqlar, səndə olublar axı? Bax, bir iki sualım var, olar mı? Yox, sualdan əlavə mən bir şey yerim söyləmək istəyirəm. Yerim yoxdur, dedi. Və yerin yoxdur, ata burada dilin çıxardıb, yalvarıb, ağlayır. İstəmirlər də, o istəməyin, o Almetə görə elə bir şey eləyir. Yox, yox, bir dəqiqə, bir dəqiqə, siz uşaqlarla mənə razı dörəm. Baxın, məhkəmənin, üzr istəyirəm, məhkəmənin qərarı əsasında uşaqlar atanın himayəsində verilir. O məhkəmədə siz... Mənim xəbərim yoxdur məhkəmədə. Bir dəqiqə, xanım, siz o məhkəmədə iştirak eləməmişsiniz. Uşaqlar iştirak eləyiblər. Bəli, bəli. Uşaqları örgədibdir. Bir dəqiqə, orada baxın, uşaqların yaşı çatır, 10 yaşına çatdıqda artıqda uşağın dəyi öyrənir. Orada, elə belə deyir, öyrədiblər. Orada hakim var, orada psixoloq var, onlar uşaqlarla söhbət aparırlar. Orada çox gözəl müəyyən olur. Uşaq öyrədilib ya öyrədilib, yox. Yox, qorxub deyil, atanız tutulacaq, ananız istəməyin. Bəli, bəli, mən dediyim kimi də uşaqları sizə danışdıra da bilərsiniz. Deyir ki, atanız tutarlar. Uşaqları niyə gətirmədiniz? Yəni... Bir də sən bax, üz istəyəm, siz apardınız uşaqları, qoyursunuz Nigar xanım. Gəlməyib uşaqlar. Nigar xanımın yanına özüm də qalmışam. Niyə Nigar xanımın yanına qoyursunuz? Siz deyirsiniz ki, vəziyyətim çətindir, elə atasının yanında qalardı da, orada qalanacaq. Niyə istəmirlər? Atalarını nə deyib istəmirlər? Üzr istəyirəm. Deyir, sən istəyirik də. Atamızı görmək istəyirik. Bax, sənin uşaqların, əgər sən o uşaqları gətirib burada doğrudan da məktəbə qoymuş olsaydın, yağ içində börək kimi saxlasaydın, demirəm, olanından olmazına. Saxlayıram. Yox, saxlayırsan, amma uşaq təhsildən uzaq düşübdür. Mən onlar üçün işləyirəm. Uşaq indi təhsildən uzaqdır, əzizim. Ona hazır ola bildim, mən qoymuşam. Bütün paltarımı alıb göndərmişəm rayona və şikayət mən eləmişəm ki, o uşaqlar orada məktəbə getsinlər. Aha. Bəli, mən eləmişəm. Yox, indi bax, uşaqları niyə qoymuşsan ki, atası ilə münasibətlər? Günay, münasibətləriniz, bak görürsən, ikinci ailəndə alınmadı. Alınmadı da. Alınmadı, yəni mən xoşbəxtəm. Yəni alınmadığına görə xoşbəxtsən? Yox, belə alınmadı deyəndə, yəni hələlikdə, yəni zaksımız yoxdur, amma belə... O subaydı? Bəli. Bəs yaxşı, iki sənin özün boyda uşaqların var, onun ailəsi qəbul eləyir səni? Yox. Bəs nə olacaq bu uşaq? Zahar bəy, bu uşaqlara nə dərəcə doğru təsir göstərə bilər ki, ana artıq başqa biriləri ilə nikah olmadan, rəsmi nikah olmadan eyni evdə yaşasın, daha sonra onda alınmasın, bir başqası ilə yaşasın. Siz deyirsiniz ki, uşaqlar öyrədilib və atanı istəmir, düzdür mü? Siz gətirin, biz uşaqlarla görüşək. Bir dəqiqə, biz sizi dinlədik, siz də bizi dinləyir. Siz gətirin, biz uşaqla görüşək. Baxaq görək, həqiqətən mi uşaq atanı istəmir, yoxsa sizin təkidinizlə mi istəmir, yoxsa atanın təkidilə mi məhkəmədə? Yəni, icazə verin, görüşək uşaqlarla. İcazə verin, görüşək. Günay, mən belə başa düşdüm ki, sizin üçüncü dəfə nigaha girmişsiniz, yoxsa? Xeyr. İkinci dəfə. Deməli, İlhamdan ayrılandan sonra o şəxs, hansı ki, subaydı, neçə yaşı var adamın? 94 əvvəldir. Sizdən balacadır? Bəli. İndi dedi, axı, ayrılmışam. İndi dedi ki, uşaqlarımı əgər qəbul edirsənsə, atmırsansa, mən səndən ayrılam. 10 dəqiqə bundan qabaq, reklamdan öncə siz onu dediniz, xanım. Onlar evlərini satdılar, Zahir müəllim. Zaks, anası öyrətdi ki, ondan zaksın. Brilliantdır barmağındakı. Xeyr. Deyir ki, zaks, yəni pozulsun ki, sabahların bu da səndən ayrılar ola bilər də. Onun valideynləri dedi bunu. Bəli, onun başa saldı, o da maşın həvəskarıdır. Yəni, istəyir ki, maşın olsun. Aha. Anası da deyir ki, ondan ayrıl, sənə maşın alacaq. Uşaqdır da o. Yəni, anası istəmir də onu. Xeyr, o. Anası sən istəmir də. Xeyr, xeyr. Bəs sən onda, niyə məcbur edirsən? Mən orada əməliyyatda tanış olmuşuq. Harada? Əməliyyat olanda. Aha. Zəhv vurdu buna həmin oğlan. Ki, da Günay əməliyyat olubdur. Bu da pis-pis təqdir elədi onu. Geçsin belə elə. Nə gözləməliydiniz ki ondan? Nə deməliydi bu ona? Yəni ki, uşaqlarımızın anası əməliyyat olubdur. Mən uşaqları bunun yanında rayonundan gəlmişim. Tanıyırdım o insanı, onu örgədib mazəng elətdir. Mən ona nə deməliydim? Mən əməliyyatdan çıxmışam, narkozdayam. Mən heç bir şey telefonuna... Dedi ki, kimi çağıraq, sənin kimin var? Bəs niyə ağlına ilham gəldi? Çünki uşaqlarım, yəni... Bunu yanına göndərmək istəyirdim də, istəyirdim ki, atasının yanına geçsin, başqa kimi yanına... Bu, sənin uşaqlarının atasıdır da, İlhamdır da. Bəli, bəli. Yəni, bu da var da, Günay, yəni bunun yanına, bunun yanına, uşağın yanında nə qədər alçatsan... Atası niyə Almetə görə öyrədir ki, siz anavızı deməyin, amma belə anavızla görüşdürəcəm sizi. Burada məhkəmədə deyin ki, atamızı istəyirik, mənə tutmasınlar, ondan sonra sizi məhkəmədə anavıza verəcəm. Zar müəllim, bu, 2016-cı ildə biz
rəsmə qoşulandan sonra bu adam gətirdi uşaqları atdı. Bax indi həyatını necə təsəvvür edirsən? Bax sənin həyatın nəyə bənzəyir indi hal-hazırda? Kirada qalırsan? Bəli. İşin gah olur, gah olmur. Yəni, uşaqlar orta məktəbə getmir. Ən acılacaq. Ən pis durum budur. Uşaqlar məktəbə getmir. Daha sonra sevdiyin insan səni heç vaxt almayacaq. Çünki onun atası və anası bunu, əgər bir maşına görə allanıb çıxıb gedib anasının yanında oturursa oğlan, heç onun bir belə bir belə bir nətər deyim, təpəri də yoxdur ki, bir qadını. Əgər uşaq səni lap deyək ki, ola bilər, normaldır. Əgər bir kişi xeylağı bir qadını hansı halında olursa olsun, sevirsə, qəbul eləyirsə, onun arxasında dayana bilirsə, dayana bilir. Amma bir kullanım tarixi məsələsi varsa ortada. Burada söhbət artıq sizin uşaqlarınızın da belə deyək də əxlaqı, psixologiyası pozulur. Aldanır, belə deyək də, əgər bu insanın salam mələkim, mən sənə alacağam. Çatmırsa və onu uşaqcasına aldadırlar, hə bunu at elə bir oyuncaqdır. Biz sənə maşını alıb veririk. Yəni, mən sənə maşını alacağım, sən qadını qoy gəlginə. Sənin bu həyatın ola bilər. Zaksdan ayrıldı, belə yanında qaldı. Sən rəsmi nigaha girmişdin onunla, boşandınız ondan da. Günah xanım, baxın, siz anasınız və övladlarınızı görməyə... Bir ildən sonra rəsmən boşandınız. Bəli. Bir boşanmış... O sənədlər varmı boşanma haqqında sənədiniz? Bəli, var. Nigah haqqında sənədiniz? Yox, nigah pozulub da, yəni. Ya nigahın pozulması haqqında sənədiniz varmı? Var. Hamısı var da faksı əlinizdə. Rəsmi nigaha girmişdiniz. Bəli. Anasından, atasından icazəsiz. Yox, anasına dedi ki, dayan bu qızı xəstəxanada dedi. Bunu sevirəm, yəni bununla evlənəcəm. İndi yenə bərabərsiniz? Bəli. Armel, mən də istəyirəm mənim uşaqlarım bunun yanında qalmasın. Başqa atanın yanında mən istəmirəm. Mənim 11 yaşında qızım. Sən indiyənə qədər başqa atanın yanında qalanda necə vicdan yol verirdi? Ata sən, o başqa ata. Efirdə millət baxır burada cəmaat. Necə sən cəmaat baxır, niyə çıxmırsan burada? Özünü burada göstərmə. Də mən cəmaat özüm sənin də qiymətini verəcək mənimkində. Hə versin. 2016-cı da bir dəfə uşağın məktəbinə gəlməyib. 2 il o uşağı mən aparmışam, gətirmişəm. Bir dəfə o məktəbdə iştirak eləməyibdi. Gəlib deməyib ki, mənim uşağım burada 5 aldı, 3 aldı, müəllim deyir. Tədbirlər keçirib orada, analar durub bir tərəfdə, bu yoxdur orada, mən gedib durmuşam orada uşaqların yanında. Bax, bu anadır o, 2 il müddətində bir dəfə gəlib orada məktəbdə iştirak eləməyib. Mən əməliyyatından istifadə edir və xəstəliyindən istifadə edir. Mən nəyə görə almet vermək, mən həm də uşaq saxlayıram, uşaq bəliyirəm. Buradan istifadə edib o anamın əllərindən öpürəm, mənlə bərabər vəziyyət çəkib o uşaqları. Geyindirib, soyundurub, yetizdirən ana. Nə biz görürük? Bu aliment verməmək üçün, ya aliment almaq üçün bu uşaqlardan istifadə edirlər. Belə çıxır ki, ata uşağı almaq istəyir ki, aliment vermək. Ana uşağı almaq istəyir ki, aliment alsın. Aliment söhbəti gedir. Burada uşaqların taliyyəti, siz alimentdən danışırsınız. Bu saxladığı müddətdə mən alimenti silmişəm. Xanım, bir dəqiqə deyəm, sizin ərzə yazmışam. Gedmir, uşaqlarınız ortada qalıb. Siz burada alimin söhbət edirsiniz. Mən dərsə getdim, məni qoydu dərsə gedəm. Bəs yaxşı, Günay. Necə qoymursunuz? 2 il ərzində İlham sizin uşaqlarınıza baxanda, İlham sizin uşaqlarınıza baxanda, məhkəmə qərarı ilə İlhamın yanında qalanda siz aliment ödədinizmi? Necə yəni ödədim? Bəs nətər? Yo, o siz dedi ki, məhkəmədə elə qərar, mən əgər atanın himayədəsindəsə, yəni, o sizdən tələb edə bilər. Yəni, burada fərqi nədir ki, anadadırsa atada ödür, atadadırsa ana ödür. Yəni, mənə dedi ki, nə qədər uşaqı... Uşaqları onun himayəsinə verəndə o sizdən aliment tələb elədi? İcraçı mənə çağırdı, getdim, dəvət elədi, getdim. Dedi ki, bu uşaqları saxladığı müddət... Günay, dünən saat, akşam saatlarında bulvarda, Tarqovda olmuşsunuz. Dünən. Tarqovu? Hə. Xeyr. Tanımırsınız Tarqovu? Yox, olmamışam. Heç var. Yox. Tanıyıram belə, amma olmamışam. Bəli? Tanıyıram, amma belə olmamışam. Amma olmamışsınız. Evet. Günay xanım. Siz indi ev tutub yaşayırsınız. Günay, hal-hazırda bilirsinizmi ki? Yaşayırsınız. Rəfiqəm Mənki xanım, nəyə tutursunuz? Uşaq, rəfiqəviz... Baxıram hələ ki, çox çətin gəlir, çox qəribə həyatlardır ona görə. Valla. Yəni, bir uşağı məktəbdən uzaqlaşdırmaq. Qətiyyən. Bir uşağı, sənin ən böyük səhvin uzaq, yanlışın budur. Yadınızda qalsın. Həyatında nə yaşayırsansa o sənin öz problemidir. Gözəli. Biz buna işin qarşıya bilməz. Zahir mənim aparır evə, görsətmir mənə. Amma necə görsətmir ki? Bax, indi sən də eynisini edirsən də, Günay. Yazıqdır o uşaqlar. Yəni, bugün mənə maraqlı deyil. Günay, mənə bu dəqiqə maraqlı deyil. Sən kimdən yaşayırsan, o kimdən yaşayır, hər kəsin öz şəxsi həyatı var. Sizin şəxsi həyatınızdır, kimsə ona qarışa bilməz. Kimsə bunu qarışırsa... Mən anayam və mən axıra qədər uşaqlarımı istəyəcəm və heç kimsə verməyəcəm. Amma sənə, o da atadır, o da atadır. Sən hər halda atanın evindən gətirməmişdin ki, o uşaqları. Eləsin, o da eləsin. Niyə mübarizə formasında gedir ki? Gəl adam kimi eləyək də bunu. Niyə davayla?
Yox, anadan heç bir vaxt uşaq alınma bilmək. Ayrılmışsınız, öz Hal hazır ki, qərara görə o uşaqlar atanındır və bu qərarda ləğv edilməyibdir. Hal-hazırda qanunsuz hərəkəti sən edirsən. Bəli. Və bunun məhkəmə də cəlb eləyə bilərlər buna görə. Yox, bunun artıq mənsiz. Sən onun üçün apellyasiya məhkəməsi var, ora müraciət eləyə bilərdin. Bu qərardan şikayətin var idisə, bunu edə bilərdin. Əlində qarşında çox böyük imkanların var idi. Mən heç bir şeydən xəbərim yox idi. Yox, əgər sənə elə bir qərar verilmişdirsə, Günaycan, bax, Günay, sənin də hüquqların var, onun da hüquqları var. Sənin apellyasiya şikayət eləmək hüququn var idi ki, götürüb deyə bilərdin ki, qardaş, mən bu qərardan narazıyam, apellyasiya məhkəməsinə şikayət eləyirəm.